Bir neçə gün öncə qəzalı vəziyyətə düşən Cəlilabad yardımlı avtomobil yolunun üzərində yerləşən körpüdə nəqliyyat vasitələrinin hərəkəti tamamilə çətinləşib. Körpünün əsas hissəsi uçduğundan yolun yalnız 1 metr eni qalıb. Hazırda yük avtomobilləri isə yoldan keçə bilmir. Yerli sakinlərin sözlərinə görə, biçin mövsümünə hazırlıq üçün kənd təsərrüfatı texnikaları yardımlı ərazisinə keçə bilmirlər. Müvafiq qurumlar tərəfindən əraziyə çay daşları tökülsə də xeyir olmayıb. Söz gedən körpünün tamamilə yenidən qurulmasına ehtiyac var. Qeyd edək, intensiv yağan yağıntılar nəticəsində Cəlilabadın Buravar kəndindəki avtomobil yolunun üzərindəki körpü sel sularının təsirindən uçmuşdu. Cəbrül Məmmədov, Səs TV yardımlı.